Miqdad həmişə Xocalı hadisələrində oturub həmişə Xocalıya baxardı, filmlərə baxardı. Çox maraqlanırdı Qarabağla. Hətta onun otağında da Azərbaycan bayrağı, çox vətənpərvər olduğunu belə göstərməsə də, amma içindən o filmlərə baxanda ona baxırdım diqqətlə. Elə diqqətlə baxırdı ki onlara. Elə bir ki özü yaşayırdı həmin o anları. Həmişə şəhidliyi ilə maraqlanırdı. Soruşurdu ki, mama, şəhidliyi nə olan bir şeydir? Miqdad 2021-ci ildə məktəbi dondurdu özü. İqtisad kollecinə girmişdi. Axır semestrini vermədi. Dedi ki, yox, vermirəm, amma kəsildi. Mən kəsiləndən sonra dedi ki, mən əskər gedəcəm. Biz istəyirdik birinci ili qutarsın, sentyabrda yola salağını. Amma dedi ki, yox, hələ vaxtında gedəcəm. Özü dedi ki, hara düşəcəm, işə mübarizin postunu arzulurdu. Deyirdi ki, mən mübarizin postuna gedəcəm. O istiqamətdə də şəhid olub Miqdad. Yəni, ayın sentyabrın 14-də biz onun yanına gedəndə Miqdad elə böyümüşdü, boyatmışdı, tamam, başqa uşaq olmuşdu. Həmişə komandirləri də zəng eləyəndə deyirdilər ki, Miqdadın tərbiyəsini, Miqdadın o vətən sevgisi tamam başqa bir şeydir, Miqdad tamam başqa uşaq olubdu. Biz ayın 14-də onun yanına gedəndə oturdum, gizlin çəkirdim, o da çörəyi yeyə. Orada əskərlər keçirdilər, sıra dağılmışdı. Qayıtdı, dedi ki, biz bu sırada belə gəzmək düzgün deyil. Çünki deyir, bu sıradan şəhidlər çıxıb, Mübariz İbrahimov çıxıb. Yenə də orada da elə Mübarizə olan sevgisini göstərdi. Bu sıradan bizə həmişə deyirdilər ki, sırada deyir, özünün almaq. Bu sırada nə deyir, fikirləşim ki, şəhidlər çıxıb. Mübariz İbrahimov deyir, o sıradan çıxıb. Ona görə düzgün. Döndü, baxdı ki, mən çəkirəm, gülümcüsü də. Durub, deyirdim ki, abala, nə istəyirsən gətirin. Deyirdi ki, mama, heç nə, hər şey var burada. Bir dəfə də şikayət eləmədi. Mən deyir, mübarizin postuna çıxmazdırım. Onca elə deyirdi ki, mən mübarizin postuna çıxmazdırım. Yəni, hətta orada posta çıxırdılar onlar. Posta həftədə bir dəfə çıxırlar. O özü könüllü yazılmışdı ki, tez-tez çıxsın. Özü bilirsiniz ki, posta hər adamı qoymurlardı, uşaqları qoymurlar. Yəni, hər dəfə postdan gedirdi, zəng elirdi ki, mən postayam, amma narahat olmam. Gedəndə yanına dedim ki, gəlin çəkim səni bir yana da, bala. Biz, gəl bir yana. Dedi ki, mama, dedi, o qeyrəti, o vətən sevgisini sən mənə öyrətmirsən, nətər mən indi çəkilim qırağa. Gedəndə də avtobusda deyib ki, mən şəhid olacaq əskərliyə. Sonra biz onun yanından çıxıb gələndə gedib uşaqlara deyib ki, mən ona dedim ki, mən bayraq asmışam evdən. Əskərsən deyənə bayraq asmışam bala evdən. Deyim, amma yaxşı eləmsən. Biz gələndən sonra bu yana gedib uşaqlara deyib ki, mən şəhid olmağa hazırım. Nə bilim? Çətindir, amma qürur vericidir. Çox şeylər var, danışılası. Bir də onu bilirəm ki, başımız uca elədi. Həmişə dayısı ilə mübahisə eləyirdilər ki, Qarabağı mən alacağım, yoxsa o alacağım. Qardaşım da birinci Qarabağ müharibəsinin qazisidir. Həmişə aralarında deyirdilər ki, Qarabağı mən alacağım.
Hələ videoda da düşüb, deyirəm ki, dayın salam deyib sənə. Deyir ki, Qarabağı mən alacağım, deyir, baxarıq, gülə-gülə deyir, baxarıq. Axırıncı dəfə sentyabrın 25-i danışdıq. Biz ondan qabaq xəstələnmişdi o, soğuq dəymişdi. Dedi ki, Sançasta yatacağım mama. Mən zəng eləndə dedi ki, mama, dedim, bəs Sançasta yatacaqdım, dedim, mama, yatan vaxt deyil. Dedim, niyə bala, dedi ki, mama, təlim keçirlər, başqa cürə təlim keçirlər. Dedim, hə, özün yaxşısan, dedi, hə, yaxşım. 25-ində danışdı, hələ orada da. Dedi ki, mən birazdan zəng eləyərəm, orada başqa şeylər oldu deyənə. Demək düzgün deyil. Atışma səsi gəldi orada 25-ində. Qışqırıq səsi gəldi, o dedi ki, sonra danışaq. Elə o danışaq, bu danışaq. Daha yoxdur. Sonra 27-sində bildik ki, müharibə başlayıb, başladıq axtarmağa. Çox yerdən axtardı, zoraqlaşdı. Dedilər ki, qabaqdadır, telefon işlətmirlər. Amma yenə ürəyimiz hiss eləmişdi. Mən bacıma zəng elədim, dedim ki, müharibə gedir, birdən partlatsalar miqdadı, birdən yansa, eləsə, pardan biləcəyik. Bacım qışqırdı ki, o nə fikirdir, elə fikirləşirsin. Sonra ayın 24-də bizi zəng elədilər, çağırdılar DNK analizi Bakıya prokuraturaya verməyə. Onda bildik ki, Miqdad şəhid olub. Hamımız yığışdıq, yevlağa getdik. 7-8 dənə şəhid tanınmış vəziyyətdə idi, 5 dənə yanmış vəziyyətdə. Mən orada... Qardaşım gilgirdi, baxdılar, dedilər ki, o tanımış vəziyyətdə olanların içində yoxdur. Mən inanmadım, dedim, yox, öz gözümlə baxın. Gətirdilər şəhidlərin, şəkillərin, göstərdilər, gördüm, yoxdur. Sonra dedim ki, o 5 dənə tanımış vəziyyətdə, tanınmamış vəziyyətdə olanlara qoyun, baxın. Mən bilirəm, orada oğlan dedi ki, nəsə işarəsi var, dedim, hə, üzünün burasında, dedim, tük yoxdur. Dişlərindən tanıyaram. Dedi ki, yox, ana, dedi, elə yox. Dedi, gərək DNK analizi verirsin, bilə bilinməz. Ha. Ondan sonra oturmuşdum elə orada. Bir ətir iyi gəldi. Atasına baxdım, dedim, bunun. Baxdım, gördüm, heç kim yoxdur, dedim, bəlkə kimsə gəlib keçib ətirini idi, gördüm, yox, tamam, başqa bir ətir idi. Deyib, gözəl ətir idi ki. Sonra qardaşım çıxdı, dedi ki, gedəyin cavabı çıxanacan gözləyək. Mən bu elə bir ki, axtaran günlərdə bütün o Miqdadın yanına gedəndə telefonunu aparmışdım. Orada uşaqlar şəkil göndərmişdilər valideynlərinə. Həmin o nömrələri açdım, götürdüm, hamısına əlaqə qurmuşdum. Onlar da axtarırdılar. Bir yerdə axtarırdı, onlar oradan axtarırdı, biz də bu 28-də elə bir ki, zəng elədi mənə Əlinin əmisi. Orada dedi ki, ana, dedi, gedin Yevlaxa. Dedim ki, biz gedmişdik, dedilər, yoxdur. Dedi ki, analizlər çıxıb. Miqdad gel elə bir ki, iki komandir, Raqib Hüseynov,
xəyal aslanıb komandirlərlə bir yerdə bir maşında yanıblar hamısı. Tanımaz vəziyyətdə düşüblər. O əskərlərlə də, Raqifgillə də hamısı ilə əlaqəmiz var. Raqif özü elə Miqdada deyib ki, 10 ildən sonra olan uşaqsan gedmə bula. Həm 5 ayın əskərisən gedmə. Deyib ki, yox, siz hara gedəcəksinizsə komandir, mən də sizlə bir yerdə gedəcəm. Sonra 28-də bizə xəbər gəldi ki, Miqdad şəhid olub. Qazamız mübarək olsun. Amma yenə fəxr eləyirəm. Fəxr eləyirəm ki, belə balam var. Gözəl balam var. Qeyrətli balam var. 30 il qan ağlayan torpaqları mənim balam, mənim balalarım getdilər, aldılar. Qeyrətimizi təmizlədilər, namusumuzu təmizlədilər. Belə-belə sözlər deyirək. Başımızı uca elədilər. İndi hər yerdə ucalıqla danışa bilirik. Böyük səslə danışa bilirik. Qurban olum hamısına. Yaxın bir dostu var idi, Əli deyən. Onlar bir yerdə elə biz vankomatda ardıcıl yola salındı, onlar arxa-arxaya getdilər. Onda elə bir videosunu da çəkdi, bir baxdı orada, indi həmin videolarda durur. Mən baxdı ki, uşaqlar da dostlar idi bir yerdə, özü də çox həvəslə gedirdi. Yəni deyirdi, papa deyirdi, mən gedirim bundan sonra bacılarına da söz verib getdi. Evdən buradan çıxanda söz verib çıxdı ki, onda da bir qəribəlik var idi. Elə evdən çıxanda belə, nəsə belə mənim hissiyatlarım mənə heç vaxt yanıltmır. Nəsə ürəyimdə o hissiyat keçirdi ki, bu nəsə belə bir qəribə gedir. Elə bir bilsin necə, o hissiyat elə bir hissiyat idi ki, o uşaq gedəndə elə bir o müharibəni anırdı, o müharibə olacaq, o qələbəmiz olacaq, Qarabağı almaq uğrunda mübarizəyə getməyin, o hiss eləyirdi. Və bir də hiss eləyirdi, ola bilər nəsə ola bilər ona. Ona görə bizimlə bir bağlıca belə, nətər deyim, biraz belə soyuqqanlı kimi elədi ki, biz onun üçün çox darıxmayaq deyə. Elə bir hərəkətlərin axırıncı son iki gündə hiss elədim onda. Bir də onun yanına bir iki getmişdik biz 5 aydan sonra. Orada da həmin hissləri tamamilə hiss elədim. Özə ki, mən orada uşağı tanımadım. Orada artıq ucu çox böyümüşdü. Axırıncı dəfə 25-i danışmışıq. 25-i günü hələ bir mənimlə danışanda o zəng elədi, mən işləyirdim. 4 dəfə zəng elədi, həmin günü 4 dəfə mənimlə danışdı. Sonra axırda dedi ki, bəs anamı istəyirəm, anamı yanına haçan gedəcəksən axşam? Dedim ki, mən işdən çıxıb gedirəm. Saat 5-ə qalmışdı, neydi belə, işdən bir tez çıxıb gəldim. Zəng elədim, anası ilə danışanda 42 saniyə danışdı. Özə deyirdi, papa deyir, burada deyir, mübarizin postu var, deyir, biz xidmətimizdə edəyimiz yerdə. Mən deyir, çalışıram ki, deyir, ora çıxın. Mütləq deyir, məqam gəlib çatsın, 6 ay tamamından sonra onlar ön cəbhəyə çıxmalıydılar. Dedi, o ön cəbhədə mən mütləq deyir, mübarizin postuna gedəcəm. Ən böyük arzusu o idi. Onun bu sözləri var idi. Dostlarının yanında, məktəbdə oxuyanda tələbə dostları var, onlar gəlib danışırlar. Orada danışanda deyir ki, Qarabağda deyir, sən gedib əskərlikdən gələn olsa biz gedəcəkdik, sən gəlib bizə izah eləyərsən əskərliyi. Dedi, bəlkə mən gəlmədim. Deyiblər, niyə? Deyir ki, bəlkə mən şəhid oldum. O məqamı yerdə biri var, deyirlər, torpaq su töküləndə palçıq olur, amma qan tökülən torpaq deyir, vətən olur. O şeyi prosto tuturuq beynimizdə, deyirik, bizim övladımızın da qanı orada tökülərək, deməli o torpaq vətən olur. O vətənin qorunmasında, vətənin torpaqlarımızın azad olunmasında bizim balamızın da payı olduğuna görə, yəni bizə düşən vəzifədə qurur verici bir vəzifədir.
gözümün qabağındadır. Biraz kaprizin uşaqlı olmayıb, incitmiyib də bizi. Elə böyük qardaş kimi olub, belə deyək, balaca görsənsə də elə böyük qardaş kimi olub. Böyüksə də yanımızda özünü elə aparıb ki, kiçik kimi görməmişik onu. Mən tez ailə qurdum deyə biraz çox da vaxtımız onunla bir yerdə olmadı. Bir 10 il falan belə 17 bir yerdə oldu. Elə gülə-gülə danışırdı. Mən sizin arxanızdayım, narahat olmayın, gözəl sözlər deyirdi. Elə üzündən arxayınlıq yağırdı belə heç. Narahat da hiss eləmirdi, heç mən düşünmürdüm bu şəhid olar. Heç ağlımın ucundan da keçmirdi. Onun şəhid xəbərini alanda da heç inanmamışdım ki, belə bir şey biz başımıza gələr. O əskər gedəndə mən bir status da yazıb qoymuşdum, onun əskər yola salındı. Elə yola salmışıq ki, sözümüz də başa düşmədən, heç qayıtmağını gözləməyən bir insan kimi də elə deyirdi ki, Allah yolu açıq eləsin, başın ucu olsun. Həmişə əsas odur ki, bizdə ailədə şəhidlik məfhumu biraz başqa cürdür, elə bir əvvəldən elə biz bu içində böyümüşük. Çünki, belə deyim də, ən çox bizə təsir qoyan dayımız olub. Dayı bizlə çox tez-tez söhbətləri eləyərdi şəhidlik barədə. Miqdatdır, biz iki bacıdır, elə ailəlikcə yəni, yaxşı başa düşmüşük elə şeyləri. Düzdür, yaşamayınca adam üçün biraz çətin olur, amma ki, yaşadıqca gördük ki, çətin də olsa, başa düşmüşük yəni az onu. Yaxşı qardaş idi, fəxr edirik, elə indi də qardaşımızdır. Allah ondan razı olsun, onun kimi bütün şəhidlərdən. Ki, yaxşı ki, varlar, ən çox da elə qazilərin özünün də. Ki, onlar da Allah onlardan da razı olsun. Biz şəhidliyi başa düşürüksə, elə o qazilərin sayəsində də başa düşürük. Çünki qazilər olmasa, biz orada nə baş verir, biz onu da bilməliyik. Yaxşı ki, onlar da var, bizi hər şey başa salırlar, çatdırırlar, bilir ki, nə var, nə yox. Şəhidi başa düşmək ilə qazinin, belə deyək də, qazilərin vasitəsi nədir? Bilirik ki, orada nə baş verir, nə baş verir. Biraz böyük bacıma nisbətən mən onu biraz çox incitmişəm. İncitmişəm deyəndə şirinliyimi ona alsam deyə incitmişəm. Nə işim olurdu ona deyirdim. Heç bir dəfə də olsun o deməyib ki, yox. Həmişə yanımda olub, həmişə hazır olub. İşi də olsa deyib ki, bir saata gələrəm ya necə. Həmişə fərqli idi bizim bacı qardaş münasibətimiz. İddətlə mənim münasibətim biraz fərqli idi. Onu mən çox bağlıydım, dəhşət çox bağlıydım. Çətindir, onsuzluq çətindir. Elə bir insan mən həyatımda elə bir iz qoyub ki, mən həmişə deyirəm, şükrüm asan oldu. Şükrüm asan oldu, ancaq imtihanım biraz çox ağır oldu. Miqdat 5 yaşı olardı. O, heç vaxt gözümün qabağından getmir, heç vaxt yadımdan çıxmır ki, 5 yaşı olanda şəhadət barmağını qaldırıb, dedi ki, Qarabağı mən alacaq. O, hələ də indiyənə kimi gözümün qabağındadır. Və sonra böyüdü, əskərliyinə getməyinə az qalmış bir müddət oldu ki, o mənim çox yanımda oldu. Mən əsas günlərimdə yanımda oldu, tək qoymurdu məni. Və həmin ərəfədə Miqdat kollecdə oxuyurdu. Kollecdə oxuyanda biraz istəmirdi oxumağa, biraz həvəsi yox idi oxumağa. Və bir dəfə mən ona sual verdim ki, dedim, Miqdat nə istəyirsən? Yəni, insanın yaşamağa məqsədi olar. Ki, insan bir məqsəd üçün yaşayır. Dedim, sənin məqsədin nədir? Baxdı mənə, gülümsündü. Sonra biraz keçəndən sonra dedi ki, biləcəksən. O sözü deyəndə mən hiss elədim. Gəldi ağlıma ki, dedim, yenə. Və elə də oldu. Və əskər gedəndə dəfələrlə olub ki, onun şəkillərini çəkirdim. Gizlincə videolar çəkirdim. Otururdu bir yerdə, oturandı gizlincə videolarını çəkirdim. Çəkəndə də öz-özümə deyirdim ki, birdən gəlməz. Birdən gəlməz. Sonra o getdi əskərliyə, neçə dəfə yuxuda gördüm.
bir ayın müharibə başlayan günü 27 sentyabr mən yuxuda gördüm ki, Miqdad şəhid olub. Bir sübh namazı vaxtı gördüm. Məndə də ki, həmişə hiss eləmişəm ki, sübh namazı vaxtı gördüyüm yuxular çin çıxır. Və durdum, dedim. Bir nəfər var idi, dedim ki, Miqdad şəhid olub. Dedi, fikirləşmə. Dedim, yox, bilirəm. Ondan sonra biz onu axtarmağa başlayanda biz həmin ki, o ərəfə ki, oldu 33 gün ərzində biz onu axtaranda dəfələrlə, bir 3-4 dəfə oldu ki, mən onu gördüm yuxuda. Yuxuda əskərləri görmüşdüm, əskərlər gətirirdi 3 rəngli bayrağın tabutla bir yerdə gətirirdilər. O yuxuda mən 3 dəfə onlardan soruşdum ki, dəqiq qardaşımdır. Çünki biz axtardıq, 33 gün ərzində axtarırdıq. 3 dəfə ondan soruşdum, gedim, dəqiq qardaşımdır. Onlar dedi ki, bəli, bacı, narahat olmayan Miqdaddır. Və Miqdadı gətirəndə mən düz həyətin ortasında oturdum ki, o əskərlərə baxım deyə, ki, görüm həmin əskərlərdir, yoxsa yox. Bəlkə dedim, səhv edirəm, bəlkə yanılıram, bəlkə də istərsimiz insanda bir ümid olur. Və o gələndə əskərləri gördüm. Dedim, xoş gəlmişsən. Miqdad mənə fəxrim idi, fəxrimdir. Kəşki sözünü sevmirəm. Heç vaxt deməmişəm ki, kəşki yanımda olardı, ya kəşki belə. Şükür olsun ki, onun bütün günlərimə, yaşadığım onunla olan bütün günlərimə min şükür.